Bu il Cəllabadda taxıl bol olacaq. Yanvarın 9-undan cənub bölgəsinə aramla yağan qar Cəllabadlı fermerlərində sevincinə səbəb olub. Əsasən dəmiyyə əkinçiliyi ilə məşğul olan istehsalçılar bu il 70 min hektara yaxın sahəyə dənli bitkilər əkiblər. Tarixən el arasında qarın yağması bolluq bərəkət rəmzi sayılır. Son günlər cənub bölgəsində havaların bu cür qarlı şaxtalı keçməsi xüsusilə taxıl yetişdirənlər üçün çox əlverişlidir. Nəzərə alsaq ki, Cəlləbəd rayonunda dənli bitkilərin 90%-ə qədəri dəmiyə əkinçiliyinə aiddir. Onda burda qarın yağması məhsuldarlığa da ikiqat faydalı olacaq. Artıq bir neçə gündür respublikamızın bütün bölgələrində qar yağır. Bəs bərəkət rəmzi olan qarın təsərrüfatımız üçün hansı müsbət təsirləri olacaq? Uzun illərdir kənd təsərrüfatı ilə məşğul olan rayonun Muğankənd kənd sakini Murtuzağayev də bu il 5 hektarlıq əkin sahəsinə yüksək kondisiyalı buğda sortu səpib. Mövsümə uyğun qarın yağmasına sevinən fermer deyir ki, qar torpağın nəmliyini artırır, zərərvericiləri öldürür. Torpağın mənbidliyi ilə yanaşı nəmliyini qaldırır. İndi qar da yağandan sonra bütün canverici həşəratlarda məhf ediləcək. İndi şükürərlə biz ə, cəlləbat sortu var, bizim yerli sortlarımız var və bu da qovustan sortudur. O da çox məhsuldardı, yerli sortdur. Təxminən ə, 35 setinir məhsul vermək imkanı var da. Cəlləbat rayonu ikinci Ukrayniyadır. Yəni sus. Deminə böyüyən taxıllardı. Taxlımız şükür Allah, əkinimiz yaxşı gedərsə, həmişə vaxtında əkilərsə, vaxtında da bizim həmişə çörəyimiz bol olur. Vaxtında da qarımız düşdü. Qar şülarla təra bizə nəyim bu neməti verdi. İnşallah bu illərdə Bu məhsul götürəcək. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin direktor müavini Rizvan Məmməd Həsənovun sözlərinə görə, istehsalçılar bu ilki təsərrüfat ili üçün toxumluq sortlarından istifadə olunmaqla 57300 hektarda payızlıq buğda, 8300 hektar arpa və 3200 hektar sahədə dənli bitkilər əkiblər. Hazırda yağan qar payızlıq dənli bitkilərin soyuq havalardan qorunmasında əhəmiyyətli rol oynayır. Onların şaxtada soyuqdan donmasının qarşısını alır. Bizim rayonda 70000 hektara qədər sahədə taxləklib, yəni arpa buğda vəələmi. Qarın şaxtanın mövsümündə düşməsi elə bil gələcəkdə bol məhsuldarlıqdan müjdətçisidir, xəbər xəbər verisidir. İndi bundan sonra çalışsın fermerlər çalışar yəqin ki, aqrotexniki qaydalara riayət etməklə daha çox, daha yüksək məhsuldarlıq əldə etmək olar. İndi təsərrüfat adamları Qərbi Avropaya bürünən taxıl sahələrindən bol məhsul ümidi ilə yaz fəslinin gəlişini səbirsizlə gözləyirlər. Çünki yazın gəlişi ilə bütün canlı təbiət yenidən oyanmağa başlayır. Əyyub Türkay, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəllabad